Bir dənə vacib dua var Quranda. Yeganə duadır ki, o vacibdir. Kim deyər nədir o? Bəli, ihdina sırat. Quranın vacib olan yeganə duası namazda deməliydi onu. Hər gün biz bu duanı Allahdan istəməliyik. İhdina sıratel müstəqim. Bizi doğru yola yönəlt. Doğru yola yönəlt. Axı mən yönəlmişəm ki, namaz qılıram. Əvvəla məlum deyil, ikincisi ardıcıldır, davamlıdır. Doğru yol bilirsiniz nədir? Doğru yol incədir, yəni ümumi anlayış deyil. Doğru yol budur ki, mən hər saniyə nə etməliyəmsə onu eləyim. Buna deyirlər doğru yol. Mən neynəməliyəm bax indi burada danışmalıyam. Bundan sonra neynəməliyəm? 100 variant var da, nə qədər mən iş görə bilərəm. Hansını ki eləməliyəm ağlımla düşünsəm ki, mən bunu eləməliyəm, deməli Allahın əmridir həmin anda, onu eləməliyəm. Sonra nə eləməliyəm filan işi? Yəni ihdina sıratel müstəqim budur ki, hər saniyə hesablayım, nə etməliyəm o işi görüm. Buna deyirlər, yoxsa ki, hər yaxşı iş saleh iş deyil. Bir var yaxşı iş, bir var saleh iş. Yaxşı iş yaxşı işdir, amma saleh iş hansı işi ki görməliyəm ona deyilir. 100 dənə yaxşı iş görə bilərəm. Hansını görməliyəm? Ona deyirlər saleh əməl.